İnam Kərimovun Ali Məhkəmənin sədri təyin olunması Milli Məclisin bir neçə deputatını ümidləndirib. Çoxlu listaja malik olan 3 parlamentarinin İnam Kərimovun boşaltdığı postu tutmaqla iddiası olduğu bildirilir. Yenəcə azı məlumatına görə kənd təsərrüfatı naziri olmaq istəyən hər üç deputat Milli Məclisin Aqrar Siyasət Komitəsində təmsil olunur. Hökuməttəki mənbə olaraq onların adlarını da açıqlayıb. Məlumatlı şəxsin sözlərinə görə Nazir Postuna can atan parlamentarların siyasətinə sözü gedən komitənin sədri Tahir Rəzayev başçılıq edir. Onun parlamentdəki kreslosunu Nazir Postu ilə əvəzləmək üçün bütün imkanları səfərlərdiyi bildirilir. Maraqlıdır ki, Tahir Rəzayevin rəqibləri də kənar şəxslər deyil, kənd təsərrüfat naziri olmaq istəyən digər iddialılar da Milli məclisin Əqrar siyasət komitəsinin üzvləridir. Deputat Elvar İbrahimov və Azərbadamovun da nazir postuna sahiblənmə niyyətində olduqları vurğulanır. Mənbə inam Kərimovun yerinə iddialı olan parlamentar liderlərin karyeralarını deputat kimi davam etdirəcəklərini bildirib. Onun sözlərinə görə Tahir Rəzayev və Elvar İbrahimovun yaşı 70-ə çətdiyinə, Azərbadamovun isə bu sektora yad adam olduğuna görə nazir olmaq şansı yoxdur. Müsahibimiz İnam Kərimovun sürpriz bir ismin əvəzləyəcəyinə əmin olduğunu bildirib.